Fevralın 18-ci səhər saatlarında Azərbaycan ordusunun əskəri Pənahov Ruslan Eldənizoğlu Laçın rayonu ərazisindəki xidməti mövqelər arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək azmışdı. O bugün Azərbaycana qaytarılıb. Azərbaycan İndiyası xəbər verir ki, onun ilk sözlərindən biri də mən bilirdim ki, prezidentimiz məni xilas edəcək olub. Qeyd edək ki, Ruslan Pənahov Ermənistan tərəfinin ona təzyiq göstərib göstərməməsi barədə danışmaq istəmədiyini bildirib. Her şey qaydasındadır. Qaydasındadır. Nəsə bir problem olmuyor? Xeyr, xeyr, heç bir problem yoxdur. Post növbəsində yaşam vaxtı, hamam dumanlı şəraitinə görə için düşdüm, getdim elanına görə. Bəli. Sizə hər hansı bir fiziki təzyiq göstərməyiblər? Bu haqda danışmaq istəmirəm. Vətənə qayıtmaq necə bir duyğudur? Çox yaxşı duyğudur. Ailənizin xəbəri var ki, gəlmisiniz? Xəbərim yoxdur. Bilmirsiniz? Xeyr. İndi hal-hazırda özünüzü yaxşı hiss edirsiniz? Normal, yaxşı. Cənab Ailə Başkomandanımıza öz minnətdarlığımı bildirirəm. Mən orada əsirətli olduğum müddətə də bilirdim ki, möhtərəm prezidentimiz məni oradan qısa zamanda xilas edəcək. Xoş gəlmişsən vətənə. Çox sağ ol. Gedə bilərik.